Ötən gün Türkiyədə baş vermiş dəhşətli zəlzələ hadisəsindən sonra Azərbaycan xalqı yardım aksiyasına başladı. Hazırda yardımlar ara vermədən davam etməkdədir. İnsanlar birlik nümayiş etdirərək qardaş Türkiyə xalqı üçün ərzaq, geyim və digər lazımi yardımlar topluyurlar. Bunlar gidadır. Özü təqdim eləyərdik. Əfrimiz bir işlər mi var? Valla. Aha, Türkiyə üçün yardım gətirmişsiniz orada. Nələr gətirmişsiniz? Yiyəcək qidalar, quru qidalardır. Vermişə makaron, breçka, nə bilim, düyü, belə şeylərdir. Buradan Türkiyə xalqına nə demək istəyirsiniz? Hazırda zəlzələ nəzərdə. Başqa olsun, keçmiş olsun. İnşallah bu da keçər. Ölənlərə rəhmət, Allahdan rəhmət diləyirik, qalanlara, xəstələrə inşallah şəfalar versin. Dərd olanlara Allah dəvalar versin. Nə deyim vallahi, çox üzülürük, yanındayıq Türkiyə. Onlar bizim böyük qardaşımızdır. Başqa nə deyə bilərim, Allah yardımcıları olsun. Türk xalqına göndərəcək yardımcı əlimizdən gələn hamısını eləyirik. Xalqımız da yaxından kömək eləyir, hər kəs əlindən gələn göndərir. Qidalar, pampers, elektronik əşyalar, yorğan, döşək, hər kəsin əlindən var gəlir. İnsanlar gördüyünüz kimi hər yerə yaxın eləyir, hamı əlindən gələn kömək eləyir və gecə saatlarına qədər səhərə qədər bu hərəkət davam edəcək və əlimizdən gəldiyi qədər Türkiyə yardımımızı əsirgəməyəcək. İlk öncə bunu demək istəyirəm ki, ilk başda Azərbaycan xalqı adına, bundan da sonra bütün Türk milləti adından Türkiyə dövlətinə, qan qardaşımıza, ölən bütün insanlara Allahdan rəhmət diləyirik və orada yaralanan bütün şəxslərə acil şifalar diləyirik ölkəmizə. Azərbaycan xalqı olaraq səhər tezlərinə ta ki indiki vaxta qədər artıq 3 günü davam edir və ta ki 10 gündə bu həmin aksiya davam edəcək. Biz öz xalqımıza, öz qan qardaşımıza, öz köməklərimizi əlimizdən gələn qədər edirik, etməyə davam edəcək. Geyim, keçimlər, palto, yorğan döşək, ərzaq, bacarlarımızdan da qardaşım. Sabahlara başlanılır, ölənlərə rəhmət. Nə deyim Allah, qəlbimiz, ürəyimiz ağlayır onlardan bir qədər. Hava şəhətində əsr olmayaq buradayıq. Saat 9-dan buradayıq. Hava şəhətində əsr olmayaq, qeyd olunur. Bizim çox xoşdur burada olmaq, həqiqətən də. Əhali, bizim Azərbaycan əhalisi sevərək kutqalar, papaqlar, əlcəklər, poyrbaqlar, yəni istənilən istəklər qarşılayırlar. Bunlar hamısı təbii ki, yoxlanaraq Türkiyə gələcək. Allah ölələrimizə Allah rəhmət eləsin. Yaralara hamı çıxma verir. Hamımızın əlimizdən gələni eləməli. Türkiyə bizim qardaş ölkəmizdir. Qanımız bir, canımız bir. Hər bir Azərbaycan damarından qalxandan atan hər bir Türk, hər bir Azərbaycanlı əlindən gəlib onu əsirgəməməlidir. Azərbaycan xalqı, sizdən xahiş edirəm, hər biri bu mübarizi tanıyanlar, sevənlər, qardaşlar, musiqiçilərdən, müğənnilərdən, nə qədər xüsusən bax, buradan tapşırım onu, maskomu vermanın işçilərinə, qızıl satanlardan, mən tanıyan qardaşlar, xahiş edirəm sizdən, dəstəyinizi əsirgəməyin, Türkiyə dəstək, qardaş ölkəyə dəstəyinizi əsirgəməyin, qaşasın Türkiyə! Bəli, bəli, bəli.